Prezident İlham Əliyev Ələt Astara İran İslam Respublikası ilə dövlət sərhədi avtomobil yolunun bir hissəsinin əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən bu yolun 217-ci kilometrdən 243-cü kilometrədək olan hissəsinin əsaslı təmiri məqsədi ilə Prezidentin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 7 milyon manat ayrılıb.